Növbəti qonağı millət vəkili hörmətli Ceyhun Məmmədovdur. Xoş gördük, axşamınız xeyir olsun Ceyhun bəy. Axşamınız xeyir, xoş gördük. Dəvətimizi qəbul etdiyinizə görə minnətdarıq sizə. Ceyhun bəy, əvvəlcə istəyərdik Cənab Prezident İlham Əliyevlə Sayın Erdoğan arasında keçən telefon danışığının detallarını sizinlə birlikdə bir müzakirə eləyək. Telefon danışığı zamanı Cənab Prezident həm də Suriyada yenidən qurma prosesində də Azərbaycanın iştirak etmək istəyini də dilə gətirdi. Çünki biraz öncə haqqında danışacağımız məsələ əslində bir-birinə çox bağlıdır. Bizi Suriyaya bağlayan amillər də çoxdur. Çünki bizim oradan soyumuzdan, özümüzdən, qanımızdan, canımızdan olan türkmən qardaşlarımız da, bacılarımız da yaşayır. Hər halda söz sizdədir, bu detalları biz sizdən eşitmək istəyərdik. Bəli, əslində Türkiyə prezidenti ilə cənab prezident arasında telefon danışığının olması birinci növbədə cənab prezidentin Azərbaycan dövlətinin harada yaşamağından asılı olmayaraq öz vətəndaşlarının həyatına biganə və laqeyd qalmadığını göstərir. Yəni, söhbət Suriyada yaşayan həm də türkmənlərdən gedir. Mən bir müddət özüm Suriyada yaşamışam və orada yaşayan türkmənlərlə bizim adət-ənənəmiz, dinimiz demək olar ki, tamamilə bir-birinə uyğundur. Bu həm də Azərbaycanın müsəlman dünyasına, şərqə, İslam dəyərlərinə verdiyi ənənənin bir göstəricisidir. Yəni, Azərbaycan ilk dəfə deyil ki, müxtəlif ölkələrə öz yardım əlini uzadır. Biz bugün Azərbaycanın Türkiyədə zəlzələdən əziyyət çəkən türk qardaşlarımızın yanında olduğunu görürük. Bugün Azərbaycan Afrika ölkələrinə öz əlini uzadır, yardım edir. Bugün Azərbaycan bütün müsəlman ölkələrinin yanındadır və eyni zamanda təbii ki, biraz bundan əvvəl də toxunduğum kimi bizi də düşündürən və narahat edən Suriyada yaşayan türkmənlərlə bağlı məsələ də mən onu da qeyd edim ki, mən onların özü ilə də söhbətdə də bunu vurğuluyurlar və bununla bağlı kifayət qədər məlumatlar var ki, ümumiyyətlə, İraqda, Suriyada yaşayan türkmənlərin çoxu tarixən Azərbaycan ərazilərindən o ərazilərə köçülərək gedən insanlardır. Və o mənada bu telefon zəngində həm Azərbaycan-Türkiyə gələcək planları müzakirə elədilər. Suriyada yeni bir nizam qurulur, yeni bir dövlət qurulur və orada həm bizim soydaşlarımız yaşadığına görə, həm Suriya müsəlman ölkəsi olduğuna görə, həm bugün Suriyanın həm də üzərində qara bulutlar əsdiyinə görə bu müzakirələr çox önəmlidir. Əslində, biz bugün daha çox bir neçə istiqamətdə danışırıq, amma Suriyada baş verən proseslər həm regionumuza, həm Türkiyədəki proseslərə, həm Azərbaycandakı proseslərə də təsirsiz ötüşməyəcək. Yəni, bu həm də özünü təhlükəsizliklə bağlı məsələlər də göstərəcək. Ona görə bugün Azərbaycanın, Türkiyənin bu məsələdə bir olması, vahid mövqədən çıxış etməsi, həm oradakı müsəlmanlara dəstək göstərməsi, həm də orada qurulacaq dövlətin gələcək fəaliyyətində iştirakı bizim üçün önəmlidir. Yəni, biz əgər bu məsələlərə həssas yanaşmasa, gələcəkdə hansısa dövlətlər Suriya ərazisində qurulan dövlətlərdən, gedən proseslərdən bizim əleyhimizə də istifadə edəcəklər. O mənada, o anlamda biz indidən səylərimizi birləşdirməliyik, gücləndirməliyik, həm bir qardaş dəstəyini göstərməliyik, insanlıq mövqeyini ortaya qoymalıq, həm də bu dünya nizamının gələcəkdə hansı ki qurulur, onun da bir avəsdə qurulmasında yaxından iştirak olduqca önəmli bir məsələdir. Deməli, indi mənə suallar da ünvanlanır. Deməli, əziz tamaşaçılar, elə mövzu açılmışkən görmüş olduğunuz xəritə də əslində indi geniş formatda versək daha yaxşı olar dəyərli rejissorlar. Bu da əslində haqqında danışdığımız Türkman dövləti ilə bağlıdır. Hörmətli Ceyhun bəy, əslində məni qabaqladınız siz. Mən də Suriya ilə bağlı sizinlə xüsusi bir müzakirə aparmaq istəyirdim. Orada yaşadığınızı da mən bilirəm. Həmin o bölgə ümumiyyətlə, coğrafi olaraq, həm də bir qədər qarmaşıq bölgədə 2011-ci ildən xüsusilə bu qarışıqlıq daha da artdı.
Ancaq belə görünür ki, indi orada vahid Suriyanı təsəvvür eləmək sadəcə olaraq mümkün deyil indiki müstəvidə. Çünki maraqlar bir-birinə çox ziddi. Məsəl üçün, Amerika Birləşmiş Ştatlarının atdığı addımlar sadəcə bəyanat şəklində deyil, eyni zamanda birbaşa aktivlik göstərməsi, dünən məsəl üçün ABŞ Mərkəzi Komandanlığının rəhbərinin PKK-YPG ilə görüşməsi, İsrailin Qolan Təpələri istiqamətində əraziyə hərbi aktivliyi müşahidə etdiyimiz, eyni zamanda daha da 14 kilometr Suriyanın dərinliyinə gəlməsi, yəni bu prosesləri yerləşdiyi bölgəni nəzərə aldığımız zaman Suriyanın gələcək taliyini bəs necə görürük? Parçalanmış, yoxsa bir ümumi dövlət, yəni Sayın Erdoğan da dəfələrlə dediyi, Türkiyənin də istədiyi unitar bir Suriya kimi təsəvvür edirik? Əslində, bugün biz prosesə baxanda, mən indi uzun müddət sizin də qeyd etdiyiniz kimi o ölkədə yaşadığıma görə bir neçə məqamın üzərində xüsusi durmaq istəyirəm. Nəzərə almalıyıq ki, Suriya əhalisinin hardasa, yəni bəzi 75-80 civarı, 78 ərəblərdir. Burada hardasa 10%-ə yaxın kürdlər yaşayır. Yəni, müxtəlif statistikalar var. Mən ortalama rəqəmi deyirəm. 5% erməni yaşayır. Burada eyni zamanda 5% ətrafında türkmənlər yaşayır. Yəni, bizim soydaşlarımız yaşayır. Dini mənzərəyə gələndə bugün Suriyanın dini mənzərəsi də çox mürəkkəbdir. Burada demək olar ki, elə bir məzhəb, elə bir din yoxdur ki, onun orada ardıcıları olmasın. Tutaq ki, 10% ələvilərdir. Tutaq ki, burada şəliyin bütün qolları var, İsmailik var, burada duruzlar var, burada ermənilər var, katoliklər var, protestantlar var. Yəni, ümumiyyətlə, Suriya çox ağır və mürəkkəb bir dövlətdir və mən açığı gələcək proseslərdən çox narahatam. İndi biz adətən təbii ki, Əsəd rejimindən danışarkən burada çox müxtəlif fikirlər səsləndirilir. Əlbəttə, Əsəd rejimi öz xalqına qarşı bir sıra addımları atarkən yanlışlara yol verdi. Amma hazırdakı proseslər və tarix onu göstərir ki, Suriya heç də demokratik idarə etməyə tam hazır deyil. Yəni, burada bir güclü liderin, güclü bir dövlət başçısının olmasına çox böyük ehtiyac var. Və ona görə də növbəti mərhələdə mən daha çox burada bir xaos gördüm. Söhbət nədən gedir? Birinci, Amerika və indi bu reallıqdır, İsrail dövləti, təbii ki, bu hər bir dövlətin özünün marağı var. Maraqlıdırlar, xüsusilə də Amerika Birləşmiş Ştatları ki, Suriya ərazisində Kürd dövləti yaradılsın. Və onlar Kürdlərin orada tamamilə sıxışdırılması məsələsindən razılaşmayacaq. Onlar İsraillə çalışacaqlar ki, bilirsiniz ki, bir layihə var ki, Türkiyənin, Suriyanın, İraqın, İranın ərazisində Kürd dövləti qurulsun. Yəni, bu layihənin üzərində uzun müddətli işlənilir. Artıq onlar hesab edirlər ki, bu layihənin baş tutması üçün bir imkan yaranır. Və ona görə də hazırki hakimiyyət, hazırki müxalifət bu məsələdə mən düşünürəm ki, müəyyən mənada çətinlik çəkəcək. Əslində, bu proseslər bir tərəfdən İsrailin işinə yarasa da, digər tərəfdən İsrail üçün yaxşı heç nə vəd etmir. Nə üçün? Üzür istəyirəm, Ceyhun bəy. Bu qüvvələr İslamçı... Çox üzr istəyirəm. Tamaşaçılarımızdan bir sual var sizə. Deməli, ələvi nə deməkdir? Çox xahiş edirlər ki, onu da bir izahını verəsiniz. Yəni, bu söhbət Suriya ərazisində bununla bağlı düzü müxtəlif fikirlər var. Yəni, bu bir təriqətdir, bu bir İslamın qollarından biridir və yanaşmalar müxtəlifdir və bəzilərinin yanaşmasına görə də şəliyin bir qoludur. Amma bu xeyli dəyişilmiş, xeyli fərqli bir məcraya aparılıb çıxarılmış bir təriqətdir. Yəni bu heç də bizim bildiyimiz, indi biz məcburuq bu terminlərdən işlədək, yəni bugün bizim bildiyimiz yəni şəliyin forması deyil. Bu tamamilə biraz fərqli bir formaya və müstəviyə gedib çıxmış və demək olar ki, İslam ənənələrindən və dəyərlərindən uzaqlaşmış bir demək qoldu təriqəsi. Burada ən böyük problem bilirsiniz nədir? İndi irəldə bu özünü göstərəcək. Suriyada uzun müddətdə hakimiyyətdə ələvlər idi. Və mən biraz bundan əvvəl qeyd etdim. Suriyada ələvlərin sayı 10% civarındadır.
Yəni biz birazdan sonra Suriyada fəaliyyət göstərən müxtəlif qrupların, biz bunu İraqda bu və ya digər formada gördük, ayrı ölkələrdə gördük, yenidən qruplaşıb və yeni müxalif qüvvələrin yarandığını görəcəyik. Yəni əslində Bəşər Əsədin, Hafiz Əsədin hakimiyyətində bütün ordu rəhbərləri, hərbi struktur hamısı Ələviləri. Yəni bu məqsəd idi və mən istisna etmirəm ki, bir müddətdən sonra onlar yenidən meydana çıxaraq hansısa bir müxalif qüvvə formasında öz yazılarını, çünki bu istisna olunmaq məsələsi də, yəni söhbət nədən gedir? Bu gün tutaq ki, İran özünün oradakı proksi qüvvələrini itirdi. İran bu gün maraqlı Suriyada proseslərdə maraqlıdır. Əgər kimsə düşünürsə ki, İran Suriya məsələsində tamamilə geri çəkiləcək, çəkilməyəcək. İran da burada maraqlıdır, müəyyən qüvvələrin dəstəklənməsində. Və çox maraqlıdır ki, Ceyhun bəy, Kolaninin bir açıqlaması var ki, həmin o İranla bağlı. Deməli, İsraillə belə normal münasibətlərin tərəfdarıdır, ancaq deyir ki, Suriyada yeganə təhlükə İran və onun dəstəklədiyi Hizbullahdır. Yəni, əslində, burada bilirsiniz, bu tezis, bu fikir bir çox mətləblərdən xəbər verir. Yəni, əslində, həm də ortaya o çıxır ki, əksər yəni İslam hərəkatlarının ideologiyasında, düşüncəsində İsrail düşmən dövlət kimi qəbul olunur. Yəni bu indi ümumi biz yanaşmaya baxanda, çünki əksər İslam radikal qruplarında bu belədir. Amma hazırda belə bir açıqlamanın verilməsi yəni özündə sualları yaradır, amma ola bilər ki, bu bir taktiki gedişdir, siyasi gedişdir. Əslində, yəni söhbət nədən gedir? Bugün Suriya üçün təhdid həm də İsraildən gəlir. Yəni, İsrail də bu addım atmaqda narahatdır. Yəni, ola bilər ki, biz növbəti günlərdə İsrailin biraz da Suriyaya daxil olduğunu müşahidə edək və daha çox əraziləri ələ keçirdiyini görə. Çünki əslində mən biraz bundan əvvəl buna toxunmaq istəyirdim. Yəni, əslində gələcəkdə bu hərəkətin həm də təhlükəsi İsrail üçün var. Yəni, İsrail dövlət üçün var. Onlar bunu təsadüfən etmirlər və ona görə bizim gördüyümüz xətt odur ki, hazır ki, müxalif qüvvə, hansı ki, Suriyada hakimiyyətə gəlib, onlar müəyyən bir strategiya üzərində işləyirlər. Yəni, onlar artıq nümayiş etdirirlər ki, biz əvvəlki kimi radikal fikirlərdə deyilik, radikal düşüncədə deyilik, biz bütün dinlərə hörmətlə yanaşırıq, qonşu dövlətlərə hörmətlə yanaşırıq və ona görə ola bilər ki, bu birinci mərhələdə verilmiş açıqlamadır. Amma bu dəsxətdə, bu istiqamətə onlar İsraillə bağlı nə qədər sadiq qalacaqlar, bunu zaman göstərəcək. Mənim bununla bağlı xeyli tərəddüd və suallarım var. Amma İranla bağlı məsələyə gəldikdə isə burada digər bir məsələ də var. Ümumiyyətlə, Suriyada uzun müddətdə aparılan təbliğat, psixoloji təzyiq ondan ibarət idi ki, Suriyada milli dövlət yoxdur. Suriyanı İran idarə edir. Və bu həqiqətən də müəyyən mənada reallıq idi. Çünki İran hərbiçiləri, bazaları, əgər bu İranın dəstəyi olmasa, Hafiz Əsədin rejimi bugünə kimi ayaqda qala bilməzdi. Və mən sizə deyim ki, bu rejimin süqutunda da görünən odur ki, İran-Suriya münasibətlərində müəyyən məsələlər ətrafında fikir ayrılıq oldu və ixtilaf oldu və Bəşər Əsəd başqa dövlətlərlə danışıqlara getdi və nəticə itibarilə də belə bir situasiyanı biz görə bildik. Və o mənada, o anlamda, yəni mən düşünürəm ki, bu həm də xalqın dəstəyini qazanmaq üçün irəli sürülən bir fikirdir. Çünki Suriya əhalisinin, deyərdim ki, mütləq əksəriyyətində bu təkcə bugündən deyil. İrana qarşı çox ciddi bir nifrət formalaşıb və bu həm xarici media vasitəsinin, həm də daxili proseslərlə birbaşa bir məsələdir. Ona görə də hazır ki, hakimiyyətin güclənməsi məsələsi var, ondan gözləntilər var. Bu açıqlama həm də ona hesablanmış açıqlamadır ki,
biz gələcək fəaliyyətimizdə İranla heç bir əməkdaşlığı etməyəcəyik. Amma proses necə gedəcək, bunu bir mənalı olaraq təbii ki, zaman göstərəcək. Aydındır, hörmətli Ceyhun bəy, sizə təşəkkürümüzü bildiririk dəyərli, maraqlı məlumatlar üçün. Çox sağ olun, var olun bəy. Sağ olun. Əziz tamaşaçılar, mövzumuzla bağlı mən də